Əllərin təmiz saxlanması xəstəlik törədən mikroorqanizmlərin yayılmasının qarşısını almaq üçün istifadə edilən ən sadə və effektiv üsuldur. Virus və bakteriyaların törətdikləri bir çox xəstəliklər məhz çirkli əllər vasitəsilə keçir. Mütəxəssislərin fikrincə, əllərdə və xüsusən də çirkli nəm əllərdə milyonlarla mikroorqanizm aşkarlanır. Əl gigiyenasına və dezinfeksiyasına riayət etmək infeksiyalara yoluxma ehtimalını əhəmiyyətli dərəcədə azaldır. Ümumdünya Əl Gigiyenası Günü münasibətilə Səhiyyə televiziyasında yayımlanan Salam Həyat verilişində oftalmoloq cərrah Leyda Kazımovanın doğru əl yuma qaydaları haqqında video çarxını təqdim edirik. Əziz izləyicilərimiz, əllərimizi tez-tez və yaxşı-yaxşı yumalıyıq. Bu kəlmələri uşaqlıqdan eşidirik, amma COVID dönümündə, pandemiya dönümündə daha çox eşitdik. Çünki həqiqət budur. Əllərimizi nə qədər tez-tez və yaxşı-yaxşı yusaq, bir çox xəstəliklərə qalib gələrik. Xəstəliklər bizdən uzaq qalar. İspan kolleqalarımız, İspan həkimlərimiz çox maraqlı video roliklə paylaşıblar ki, doğru düzgün əl yumaq qaydaları hansılardır? Hansıları ki, həkimlər də əməliyyatdan öncə istifadə edir, amma əllərimizdə sabunun izlərini görə bilmirik. Ona görə əlcək və qara boya istifadə edəcəm ki, nümayiş etdirə biləm. Təsəvvür edin ki, əlimizi yumaq üçün sabun istifadə edirik və yaxşı-yaxşı əlimizin içini yuyuruq. Əlimizin içini yuyandan sonra görürük ki, hal-hazırda bu hərəkətləri uşaqlar edir və deyirlər ki, yudum, əllərim təmizdir. Amma burada görürük ki, sabun yalnız ovcumuzu yuyubdur. Əllərimizin üstü tamamilə sabunsuzdur. Ona görə mütləq olaraq yenidən əllərimizin üstünü sabunlamalıyıq və bu hamısı zamandır. Həqiqətdə odur ki, belə mütləq olaraq olmalıdır. Əllərimizin üstünü yuyanda görürük ki, bir çox yerlər yenə sabunsuz qalıb. Bu zaman barmaqların arasını mütləq olaraq sabunluyuruq və sonunda nə görürük? Ovcumuz da açıq qalıb. Ovcumuzu da sonunda ayrıca sabunlamağa ehtiyac var. Və burada görürük ki, barmaqların üzəri də sabunsuz qalıb. Hal-hazırda mütləq olaraq dırnaqlarımızı tərtəmiz sabunluyuruq. Və nəticədə baş barmaqlarımız sabunsuzdur. Ayrıca baş barmaqlarını da sabunlamağa ehtiyac var. Və sizin sualınız ki, 2 dəqiqədə əl sabunlamaq olar, olar. Təsəvvür edin, bu hamısı bir zamandır. Bu qədər əl sabunladım, amma yenə biləklərim sabunsuz qaldı. Və ona görə mütləq olaraq bilək nahiyəni, saat taxdığımız nahiyəni mütləq olaraq ayrıca sabunlamalıyıq ki, tərtəmiz olsun.